Hər bir insan üçün bu dünya həyatı sınaqdır, imtahandır. Hətta bəla sözü ki işlənir, bəla sözünün tərcüməsi imtahan deməkdir. Bəla sözünün tərcüməsi müsibət deməkdir. Amma insanları biz qrupa bölsək, biz baxıb görərik ki, bəzən Allahdan gələn bəlalar kimlər üçünsə imtahan sayılırsa, kimlər üçünsə imtahan mənasında deyil. Hətta bəzən ola bilər ki, bir insanın bu dünyada elədiyi hər hansı bir çirkin işin, günahın, zülmün, belə deyək, nəticəsidir. Müsibət olaraq Allah tərəfindən həmin şəxsə endirilib. Ona görə Həzrət İmam Əli əleyhissalam bir kəlamında buyurur ki, İnnəl bəla əliz-zalimi ədəbun. Hər bir halda bəla özü, imtahan özü Allah tərəfindən yaxşı bir işdir. Ona görə buyurur ki, həqiqətən də bəla zalim üçün, zülm eləyən şəxs üçün ədəbdir. Niyə görə Allah ona bəla verir? Onu ədəbləndirmək üçün. Bəzən övlad söz dinləməyəndə, sözə qulaq asmayanda, nalayiq iş görəndə valideyn onu tənqid eləyirsə, hətta döyürsə, bu valideyn tərəfindən həmin övlad üçün zülm yox, onun üçün bir ədəbdir. Çulbu pedər, çulbu tərbiyət əst. Belə bir misalı var idi fars dilində. Atanın çomağı zülm yox, atanın çomağı tərbiyə çomağıdır. Deməli, bəla zalimlar üçün, zülm eləyənlər üçün, günahkarlar üçün bir ədəbdir. İkincisi buyurur ki, möminlər üçün, iman əhli üçün, iman gətirənlər üçün isə bir sınaqdır. Allah bəla verməklə o möminlərin xislətində olan istedadları, potensialları üzə çıxardır. Üçüncüsü, peyğəmbərlər də bəla görüblər. Peyğəmbərlər üçün bəla heç sınaq da yox, ədəb də yox. Onlar üçün bir dərəcədir. Onlar bu bəladan keçməklə, imtahan verməklə onların dərəcəsi, məqamı yüksəlir. Və dördüncü dəstə Allahın dostları vəlil əvliyai kəramətün bəla Allah dostları üçün bir hörmətdir, bir kəramətdir. Deməli Allah Taala öz dostlarına, belə deyək də, dost öz dostuna sınağa çəkirsə, çətinlik yaradırsa, onun üçün bir kəramətdir, bir hörmətdir. Deməli zalimlar üçün bəla ədəbləndirmədir, möminlər üçün sınaqdır, peyğəmbərlər üçün dərəcədir və Allahın dostları üçün də bir kəramətdir və hörmətdir.